Sual: Qurbanlıq heyvanını şərikli kəsmək olar mı? Əgər olarsa, qurbanlıq heyvanını kəsməyə ən çox neçə nəfər şərik ola bilər? Cavab: Əgər qurbanlıq dəvə və inəkdirsə, bir qurbanlığa 7 nəfər şərik ola bilər. Amma qoyunda isə şərik olmaq icazəli deyil. Həcc və Umra zamanı səhabələrin Allah onlardan razı olsun, həcc qurbanlığında dəvədə və ya inekdə 7 nəfərin şərik olduğu səhər rivayətlə təsdiq olunmuşdur. Cərir ibn Abdullah Allah ondan razı olsun buyurur: Biz Qudeybiya dilində Peyğəmbərlə sallallahu əleyhi və sallam birlikdə dəvəni 7 nəfərə və ineyi də 7 nəfərə qurban kəsdik. Başqa rivayətdə biz Peyğəmbərlə sallallahu əleyhi və sallam birlikdə həcc etdik və biz dəvəni 7 nəfərə və ineyi də 7 nəfərə qurban kəsdik. Nəbi rəhimehullah belə buyurur: Bu hədislər Həz qurbanlığında şərik olmağın icazəli olduğuna dəlildir. Alimlər icma ediblər ki, qoyunu şərikli kəsmək olmaz. Bu hədislərdə olan bir dəvə 7 nəfərin qurbanlığını əvəz edir və bir inək 7 nəfərin qurbanlığını əvəz edir. Yəni heyvanların hər biri 7 qoyunu əvəz edir mənasındadır. Hətta ehramda olan kəsin boynunda öz kəffarəsindən başqa 7 qoyun kəsmək varsa, onların əvəzinə bir dəvə və ya İnek kesərsə, hamısını əvəz edər. Lezzətud-Daimə fetva cəmiyyəti qurbanlıq heyvanda şərik olmaq barədə soruşulduğu zaman belə cavab verib. Dəvə və inek 7 nəfərin qurbanlığına əvəz edir. Bu istər bir ev əhlindən olsun, istərsə də ayrı-ayrı evlərdən. İstər aralarında qohumluq olsun, istərsə də olmasın. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm səhabələrinə dəvə və inək qurban kəsərkən bir heyvanda 7 nəfər şərik olmağa icazə verdi və başqa təfsilat vermədi. Allah daha doğrusunu bilir.